Это вой, надо. Ой. Ay, bu nə günətdir? Top komandirin oturduğu yerdir bura. Bax bura, yoxdur. Mərmiləri. Nə yaxşı mərmilər partlamayıb. Döndərmə mexanizmi, motor qaçırıq. Ermənilərin keçidləri. Bu da bunların lüləsi. Lüləsi. Baba, bu da bu bir maşınlar. Bir maşınlar. Eşq olsun Azərbaycan ordusuna. Halal da hazır. Bax bu həmin maşındır. Bax bundandır. Gördüyünüz kimi bax bu maşındandır. Bu günə düşübdü. Lap yaxşı olub elə.